Bugün İrəvanda baş verən bütün siyasi proseslər Bakıdakı abhavadan asılıdır. Obrazlı desək, İrəvanın repertuarını Bakı təsdiq edir. Bəli, bu artıq gerçəklikdir. Bunun üçün bütün resurslara malikik. Siyasi gücümüz dayanıqlı iqtisadiyyatımıza arxalanır. Dünya pandemiyanın təsirindən çıxır. Bir tərəfdən də Rusiya-Ukrayna müharibəsinin fəsadları. İndi gözlər həqiqətən Azərbaycana dikilib. Şərq-Qərb dəhlizi Bakını daha önəmli edir. İndi ekspertlər Azərbaycanın gələcək gəlirlərini hesablamağa başlayıb. Risklərdən hələ heç kəs sığortalanmayıb, amma Bakı üçün vacib olan amillər dəyişməz olaraq qalır. Etibarlı, proqnozlaşdırılan və etimad göstərilən tərəfdaş. Dünyada baş verən silahlı toqquşmalar, iqtisadi krizislər fonunda əhalinin rifahı qorunan ölkələr də var. Azərbaycanın da stabil iqtisadi inkişafı və böhrandan yan keçən dövlətlər siyasında olması sevindiricidir. Həm sevindiricidir, həm də düşündürücü. Çünki hamını düşündürən suallardan biri böhranla əlaqədardır. Yəni Avropanın ən qədim dövləti olan Yunanistan krizisdən güclə qurtuldu. İqtisadi default və kollapslar digər Avropa ölkələrinə də qaşla göz arası qədər yaxın olub. Yoxsa ötən il Avropa sarı jiletdilər və başqa etirazlarla yadda qalmazdı. Hazırki Rusiya-Ukrayna savaşı fonunda isə Avropanın tənəzzül təhdidləri qabarıb. Onsuz da 2021-ci ildə köhnə qitədə enerji böhranı pandemiyadan daha çox müzakirə olunurdu. Bəli, çünki pandemiya daha çox Asiya, Afrika və Latın Amerikası ölkələrinə ziyan vurdu. Səbəb isə karantin qaydaları, yoluxma sayı qapanma, vaksinasiyalara görə ortaya atılan ixrac-idxal məhdudiyyətləri idi. Azərbaycan isə devalvasiyadan uzaq çıxdığı kimi pandemiyaya da əyilmədi. Ölkənin məğrur duruşunu şərtləndirən bir sıra amillər var. Zəif düşməmək üçün ən önəmlisi düzgün siyasətdir. Beynəlxalq siyasi toxunulmazlığı qarantiyaya aldıqdan sonra iqtisadiyyatın bütün sahələrinin tərəqqisinə nail olmaq lazımdır. Yəni əvvəl Azərbaycan deyəndə əcnəbi biznes dairələrinin ağlına neft-qaz gəlirdisə, indi qeyri-neft sektoru öndədir. 2021-ci ilin pandemiyanın təsirlərinə baxmayaraq yekunları verəcə də 2022-ci ilin birinci rübünün yekunları ondan xəbər verir ki, iqtisadi inkişafda qeyri-neft sektoru lokomotivdir. Belə ki, 2021-ci ildə ümumi iqtisadiyyat 5.6%, qeyri-neft sektoru 8%-ə yaxın artmışdı. Eləcə də 2022-ci ilin birinci rübündə ÜDM 7.8%-ə yaxın, 6.8%, qeyri-neft sektoru isə 10%-ə yaxın artdı. Və nəticə itibarilə bu onunla xəbər verir ki, qeyri-neft sektorunun inkişaf tempi həm ötən il, həm bu ilin birinci rübündə ümumi iqtisadi artım tempindən daha üstündür. Bütün sadalananlar həm dayanıqlı iqtisadi inkişaf, həm də fiskal gəlirlərin stabilliyi baxımından vacibdir. Onu da diqqətdən qaçırmaq olmaz ki, dövlət büdcəsinin xərcləmələrində də artımlar var. Bir şey ki, 2022-ci ildə dövlət büdcəsində nəzərdə tutulan vəsaitlər bütövlükdə müstəqillik illərinin ən böyük büdcəsidir. Hazırda isə dünyanın gündəminə çevrilən Ukraynada büdcədən çox ölkənin müstəqilliyi və ərazi bütövlüyü müzakirə olunur. Biraz əvvəl Rusiya-Ukrayna savaşının Avropanın enerji bazarına təsiri, iqtisadi böhran təhdidləri barədə az da olsa bəhs etdim. Amma bu savaş ilk növbədə döyüşən tərəflərin iqtisadiyyatına zərbədir. Məsələn, sanksiyalardan sonra Rusiya iqtisadiyyatının hələ 10 il özünə gəlməyəcəyi deyilir. Ukraynada isə situasiya daha acınacaqlıdır. Axı döyüşlər Ukraynada gedir. Bu isə gəlir gətirən bütün biznes sahələrinin və ərazilərin yararsız hala düşməsi deməkdir. Sözün düzü Azərbaycan da 2020-nin sonlarında müharibə yaşadı. Amma 30 ilə yaxın səbr edib güc topladıqdan sonra. Bizim də hazırda yenidən qurduğumuz torpaqlarımız işğal altındaydı. Beynəlxalq aləm də erməni qəsbkarlığına susurdu. Ölkəmiz 2 ilə yaxındır ki, beynəlxalq aləmin yardımı olmadan ədaləti bərqərar edib. Azad olunan Qarabağ yenidən qurulur və vaxtilə susan elə həmin beynəlxalq aləm də Qarabağa, Şərqi Zəngəzura investisiya yatırmaq üçün növbəyə düzülüb. Yəni biz nəyi, nə vaxt və necə edəcəyimizi yaxşı bilirik. Yoxsa son 18 ildə Azərbaycan iqtisadiyyatı 3.4 dəfə, sənaye sektoru 4, aqrar sahə isə 2 dəfəyə yaxın böyüməzdi. Bütün bunlar da öz növbəsində ölkədə sahibkarlığın inkişafı üçün zəmin yaradıb. Sahibkarlığın inkişafı birbaşa qeyri-neft sektorunun inkişafına stimullaşdırır və təşviq edir. Çünki Azərbaycanda həm pandemiya dövründə, həm də karantin tədbirlərindən sonrakı dövrdə sahibkarların dəstəklənməsi prioritet idi. Pandemiya dövründə bütövlükdə 4 milyard manatdan artıq paket reallaşdı, həm iqtisadi, həm sosial, həm maliyyə paketləri. Eyni zamanda sahibkarlar üçün həm birbaşa dəstək, o cümlədən faizlərin subsidiyası, elektron kredit portalı vasitəsilə güzəşli kreditlərin verilməsi davam etdirildi. 2022-ci ildə də sahibkarlar üçün həm güzəşli kreditlər, beləcə də kredit faizlərinin subsidiyası davam etdirilir. Bu isə sahibkarlığın inkişafı üçün yeni imkanlar yaradır. Sahibkarlığın inkişafı isə elə qeyri-neft sektorunun inkişafı baxımından da mühümdür. Nəticədə həm də yeni iş yerləri açılır, məşğulluğun təminatına töhfə verilir.
Ən əsası da azad rəqabət mühiti formalaşır ki, belə olan halda iqtisadiyyatın inkişaf etməkdən başqa bir yolu qalır. O da sürətli iqtisadi inkişafdır. Azərbaycan isə buna da nail olub. Necə? İlk növbədə neft-qaz gəlirlərindən asılılığı aradan götürməklə. İndi Azərbaycanın qapısını təkcə neft-qaz istəyənlər döymür. Xaricdə bizim kənd təsərrüfatı məhsullarına ehtiyac çoxdur. İri şəhərlərimizdə biznes qurmaq istəyən əcnəblərlə yanaşı işləmək üçün Azərbaycana gələn yad ellilər də az deyil. Həmçinin Azərbaycan regional və qlobal iqtisadi layihələrin əsas imzalarından biridir. Ən əsası da elə ən əsas tranzit ölkəyik. İpək yolu üzərində yerləşdiyimiz barədə tarix kitablarından oxuduqlarımızın indi fərqinə varır. Çünki bu yolun əhəmiyyətini bütün sferalarda maksimum hiss etməkdədir. Azərbaycanın geostrateji əhəmiyyəti və demək olar ki, bütün ölkələrlə sağlam əməkdaşlıq əlaqələri qurması iqtisadi inkişafın əsas elementlərindəndir. Əslində, blokadadan çıxması üçün Ermənistana da 3+3 formatında yardım əli uzadılıb. Bundan başqa onların əsas qlas yolu Zəngəzur dəhlizidir. Koridor açılandan sonra dəhlizdən yararlanan bütün ölkələr xeyir götürəcək. Azərbaycanın isə tranzit əhəmiyyəti biləmin artacaq. Anar Rəhimov, Elgün Ümmətov, Baku TV.